Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda cemli keks reseptini sizinlə paylaşıram. Hazırlanması çox asan olan, çox dadlı, yumuşak cemli keks alınıb. Hazırlanması çox asandır. İndi keçək keksin hazırlanma qaydasına. Qaba 2 ədəd yumurta sındırmışam. Bura 1 stəkan şəkər tozu əlavə edirəm. Bir çimdik duz. Mikserle karıştırıram. Böyle bir karışım alındı. Karışıma bir stekan katıq əlavə edirəm. Keksi cemden hazırlayıram. Ona göre 2 yemek kaşığı da şaftalı cemi əlavə edirəm. İstənilən cemden istifadə eləmək olar. Yarım çay kaşığı soda əlavə edirəm. Karıştırıram biraz. 100 ml duru yağ əlavə edirəm. Bir paket şəkərli vanil. Un əlavə edirəm. Bir stəkan yarım. Çırpma teli ilə qarışdırıram. Belə bir qarışım alınır. Keksi belə silikon keks qablarında hazırlayıram. İstənilən qabda hazırlamaq olar. Pambıqçıya biraz duru yağ batırmışam. Qabların için biraz yağlayıram. Hazırladığım xəmiri keks qablarına boşaldıram. Tam da doldurmuruq. ...180 dərəcəlik sobada 25-30 dəqiqə pişirirəm. Keksin pişdi hazır oldu. Artıq sobadan çıxartmışam. Çox yaxşı pişib, yaxşı qızarıb. Qoyuram qalır, soyuyur. Sonra qəlibdən çıxardacağım. Soyuduqdan sonra da qəlibdən çox rahatlıqla çıxır. Belə gözəl keksləri alınıb. Kekslərin hamısını... Eyni qaydada pişirirəm. Keks soyduqdan sonra üstünə biraz şəkər kirşanı səpirəm. Ortasına şaftalı cemi qoyuram. Hamısına. İstənilən cemdən istifadə etmək olar. Belə gözəl kekslər alındı. Hazırlanması çox asandı. Kekslərim artıq hazır oldu. Çox ləzzətli keks alındı. Hazırladığım qarışımdan 14 ədəd keks çıxdı. Çox ləzzətlidir. Siz də hazırlayın. Hazırlayıb yiyən hər kəs öncədən nuş olsun deyirəm. Videomuzu beğenmeyi, dostlarınızla paylaşmayı ve kanalımıza abone olmayı unutmayın.